Prezident İlham Əliyev Tovuz rayonunu Ermənistan silahlı qüvvələrinin intensiv atəşə tutması nəticəsində həmin kəndlərdə yaşayan mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə dəyən ziyanın aradan qaldırılmasına bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamın icrasından əlaqədar İqtisadiyyat və Fövqəladə Hallar Nazirliklərinin nümayəndələri, habelə Tovuz rayon icra hakimiyyətinin əməkdaşları və mütəxəssislərindən ibarət işçi qrup yaradılıb. Vəziyyətlə bilavasitə yerində tanış olmaq və qiymətləndirmə şəkillərinin aparılması məqsədi ilə mütəxəssislər Tovuz rayonuna izam olunublar. Mütəxəssislər tərəfindən hücuma məruz qalmış yaşayış məntəqələrində hərbi təcavüzdən zərər çəkmiş dinci əhalinin, onların əmlakının, dövlət obyektlərinin vəziyyəti öyrənilir, müvafiq müayinə və ekspertiza işləri aparılır. Komissiya araşdırma aparacaq. Komissiyanın araşdırmasından sonra hansı evdə, hansı fərdi yaşayış evində, hansı yardımçı tikintidə, hansı təsərrüfatda nə işlər görüləcək, onlar müəyyənləşdiriləcək. Dəymiş zərərin müəyyənləşdirilməsi və qiymətləndirilməsinin qısa müddətdə başa çatdırılması üçün mütəxəssislər qrupuna bütün zəruri dəstək göstərilir. İşlərin gedişi dövlət başçısının şəxsi nəzarətindədir. Dəymiş ziyanın qısa müddətdə qiymətləndirilməsi təmin ediləcək. Əsas ziyanın Tovuz rayonunun 6 yaşayış məntəqəsinə Ağdam, Əlibəyli, Dondar, Quşçu, Vahidli, Yuxarı Öysüzlü və Aşağı Öysüzlü kətlərinə dəydiyi məlumdur. İlkin qiymətləndirmələrə görə bu kətlərdə dinc əhaliyə məxsus 35 ev və yardımçı tikililərin, habelə vətəndaşların şəxsi əmlakının və əkin sahələrinin müxtəlif dərəcədə ziyan gördüyü müəyyən edilib. Həmin əmlaklar fərdi qaydada yerində inventarlaşma və qiymətləndirmə işləri aparılır və ziyanlıqlar aşkar edilir və lazım olan müvafiq orqanlara çatdırılacaq. Qısa bir müddətdə və bu obyektlərin bərpa olunması və təmir tikintilərinin sürətləndirilməsi üçün bunu qısa bir müddətdə tərtib edib təqdim edəcəyik. İntensiv atəş nəticəsində dövlət əmlakına da zərər dəyib. Bu, əsasən kətlərə çəkilən qaz boruları, elektrik naqilləri, sosial və rabitə infrastrukturudur. Arxasını vurub dağıdıb, təmiz də güclərindən hamısı para-para olub. Görürsünüz də, göz qabandır. Adam örtüyündə tutara yoxdur. Mülki əhaliyə və dövlət əmlakına dəymiş ziyanın aradan qaldırılması üçün bütün qüvvələr səfərbərliyə alınıb. Bu, bir daha Azərbaycan dövlətinin vətəndaşının yanında olduğunu göstərir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Şəlalə Şəfiyeva, İTV Xəbəri, Tovuz.